Aynur xan, mən hesab etmirəm ki, fransızların fikri artıq dəyişib, yəni daha obyektiv yanaşırlar. Hələ ki tezdir. Belə ola bilsin ki, bilirsiniz, məsələ necədir? İlk növbədə Ermənistan hakimiyyəti, Ermənistan hökuməti özü bu məsələdə, yəni güya ki, ermənilərin Qarabağda etnik təmizləməyə məruz qalması, zorakılığa məruz qalması ilə bağlı məsələlərdə ziddiyyətli mövqe nümayiş elətdir. Ermənistan baş naziri sentyabrın 21-də keçirdiyi mətbuat konferansında bildirmişdir ki, bəyan etmişdir ki, heç bir mülki infrastruktur və yaxud şəxs Azərbaycan ordusunun keçirdiyi antiterror tədbirlərdə zərər görmür. Yəni, bu Ermənistan hökuməti baş naziri tərəfindən səsləndirilmiş fikirlərdir və bölgəni araşdıran, yəni antiterror tədbirlərindən sonra qeyd etdiyiniz kimi müəyyən hüquqşünaslar da bu qənaətə gəlib ki, bölgədə həqiqətən də hər hansı bir etnik təmizləmə aparılmayıb. Və sadəcə olaraq mən ümid etmək istərdim ki, fransız hüquqşünaslarının bu rəyi, bu fikri nəhayət ki, Fransa hökuməti tərəfindən, Fransa rəsmiləri tərəfindən də nəzərə alınacaq, alınsın. Hər halda hesab edirəm ki, o qədər də böyük ehtimal vermirəm. Ancaq düşünürəm ki, hər halda fransız hökuməti reallıq hissini sona qədər itirməyəcək və olanları düzgün dəyərləndirməyə az da olsa bacaracaq. Və ümumiyyətlə, bölgədə olduqca dinamik proseslər gedir. Yəni, bu proseslər həm də Fransanın siyasəti ilə, Fransanın maraqları ilə bağlıdır və hər halda Fransa hakimiyyəti daha ağıllı, daha rasional məsələlərə, proseslərə yanaşsa, Cənubi Qafqaza düşünürəm ki, onların da marağında deyil ki, Azərbaycanla münasibətlərdə körrasınlar. Yəni, Fransanın dövlət maraqları da hər halda tələb edir ki, hər halda Azərbaycanla ən az 2-ci Qarabağ müharibəsinə qədər mövcud olmuş o müəyyən balanslı siyasətə yenidən qayıtsınlar. Hər halda gözləyək.